Salam əzizlər, bugün 30 avqust tarixində yeni taxıl səpən texnikalarımız tırdadır. Baxın əzizlər, buna gözəl mənzərədir. Umud Agro'nun yeni Ozduman şirkətindən texnikaları gəlmişdir hazırda. Sizə daha böyük bir mənzərəni təqdim edirik. Hazırda Türk əməkdaş, Türk şoferi. Siz hardan gəlmisiniz? Türkiyədən, Konya'dan. Türkiyədən, Konya'dan gəlmisiniz. Çox gözəl. Çox gözəl. Bəli, əzizlər, baxın. Bu da ümumi texnikalar bu şəkildədir. Türkiyənin Özduman şirkətindən. Umud Agro sizə ən müasir texnikaları təmin etməkdə davam edir. Hazırda tırı boşaldırıq əzizlər. Daha sonra sizinlə daha ətraflı yerdə, inşallah sağ salamat qurtarıb yerdə sizə təqdimatı davam etdirəcək. Sağ olun, salamat qalın.